Damla Neşriyatı, 3. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 58, sual 6. Bu sualımız şifreli əməllər mövzusuna aiddir. Bizə çıxma əməli təqdim olunmuşdur. Çıxma əməlimizi yerinə yetirib, fərqimizdəki şəkillərin yerində hansı ədədin olduğunu müəyyən etməliyik. Daha sonra tapdığımız ədədi digər əməlimizdə şəkillərin yerinə yerləşdirib sualı müəyyən etməliyik. Əməlimizi yerinə yetirməyə başlayaq. 8 çıx 3 bərabərdir 5. 14 onluq ayrılması üsulu ilə 3-dən 1 onluğu 4-də veririk. 14 çıx 9 bərabərdir 5. Gördüyümüz kimi şəkillər eyni olduğu üçün onların yerinə yazılan ədədlər də eyni oldu. 2 çıx 2 bərabərdir 0. Onu da yazmırıq. Daha sonra digər əməlimizdə tapdığımız ədədləri uyğun olaraq şəkillərin yerinə qeyd edirik. Əməlimiz 5 vur 5, mötərzəni bağlayırıq, üstə gəl 5, bərabərdir. 5 vur 5, 25, əvvəlcə mötərzəni həll edirik, 25 üstə gəl 5, bərabərdir 30. Sual bərabərdir 30-a, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.